Salam hörmətli izləyicilər. Bugünkü mövzumuz olacaq sizlerle Instagram profilinin necə etmək olar ki, təsdiqlənmiş hesab olsun. Ə, bunun üçün ilk öncə demək lazımdır ki, ə, burada settings-ə daxil olmaq lazımdır, yəni ayarlara. Burdan təhlükəsizlik bölməsinə, security bölməsinə və burada gördünüz kimi two factor authentication var. Yəni başqa proqramla təsdiqlənmə. Burada gördünüz kimi ə, proqrama bağlı olmalıdır. Nömrənizə SMS gəlməlidir ki, yəni sizin hesab başqa kimsə daxil ola bilməsin. Yəni siz hesaba daxil olarkən e, sizdən kod istəyəcək. Nömrənizə kod gələcək və ya xod proqram vasitəsilə autentifikasiya e, proqramları var, hansı ki, sizə kod göndərir ki, hesaba daxil ola biləsiniz. Yəni belə desək, e, hesabınız daha güvənli olur. Yəni bunu etdikdən sonra isə e, daxil olaraq account bölməsinə ə hesab bölməsin. Daha sonra isə burada gördünüz kimi request verification var. Yəni ə, doğrulanmış hesab etmək üçün daxil oluruq. Və burada daxil olduğumuz kimi görürsüz ki, burada username artıq qeyd edilib, full name, yəni ad soyadınız, sənəd ə, burada ə, milli national identification card seçirik. Yəni ki, pasportu göndərmək lazımdır iki tərəfli özünün. Əbən burada çox insanlar deyir ki, e, hər kəs hesabını təsdiqlədə bilər. Bu doğru bir termin deyil. Çünki Instagram ancaq təsdiqlənir e, tanınmış insanlar və ya xüsusi bloqer ola bilərsiniz, müğənnə ola bilərsiniz və ya jurnalist ola bilərsiniz. Yəni sizin müəyyən bir e, belə toplum izləməlidir. Yəni e, çox insanlar e, paylaşırlar bunu və deyirlər ki, bu video çəkənlər və bunu hazırlayanlar niyə öz hesabları təsdiqlənmiş hesab deyil? Məsəl üçün məndə müəyyən bir toplum olmalı, yəni məni müəyyən bir toplum izləməlidir və məni tanımalıdırlar. Və burada məsəl üçün əgər məni tanıyırlarsa, mən ad, soyad qeyd edirəm və şəxsiyyət vəsqamını burada qeyd edirəm dandan sonra bölmə seçirəm, hansı bölmədirsə. İdman da ola bilər. Yəni siz məşhur bir idmançısı da ola bilərsiz. Yəni amma siz məşhur idmançı olsanız, hə, o zaman sizin də hesab təsdiqləmək olar. E, mə, Məsələn, ya oyun oyunçusu da, gamers e, və ya xoç bir şirkətiniz varsa və ya hökumət adamısınızsa. Yəni fərqi yoxdur. Gəlsə soruşur ki, siz bir topluluq izləsin. Yəni sizi kimsə tanıısın. Və ölkə seçirsiniz. Daha doğrusu burada görürsüz yazılıb. Describe the people who follow your account include who's there. What say interested in and why they follow you? Yəni burada kütləni gəlir. Məsələn, siz ola bilərsiniz müğənnisiniz ki, mən müğənneyim və məni, məni belə tanıyırlar. Siz müğənnisiniz və sizi belə tanıyırlar. Bunu qeyd edirsiniz. Və aşağıdan görsüz yaza biləciz. List all the names the person or organization you account represent is known by. Include different names and the same name in other languages. Yəni burada qeyd edə bilərsiniz ki, məsəl üçün sizin şirkətiniz var. Məsəl üçün ə, demək olar ki sizin Volt kimi şirkətiniz var. Yəni siz onun direktorusuz ya və ya xod yaradıcısısınız belə deyək. Yəni bunları qeyd etsəniz siz o da Instagram axtarışa verərkən daha yaxından tanıyacaq və daha sonra isə burada gördünüz kimi linklər var. Bu daha ə, asan asanlaşdırır ki, siz hesabı təsdiqləyəsiniz. Link ə, burada məsələn, əgər varsa sizin ə, öz adınızla bağlı sayt varsa, onu burada qeyd edə bilərsiniz. Yəni bu sosial media ə, kimi hesabınızı da qeyd edin. Yəni, burada azı seçib öz saytınızı yazırsınız. Daha sonrasında növbəti linklərdə məsələ tikil link 2-də siz news article seçəsiz. Yəni xəbər saytlarını, yəni tanınmış xəbər saytlarından sizin haqqınızda çoxlu xəbərlər paylaşsınlar və siz burada o linki qeyd edə bilərsiniz. Və burada görürsüz add link edib bunu artıra da bilərsiniz ki, məsəl üçün birdən artıq xəbər saytları sizin haqqınızı paylaşım etmişlər. Və əgər istəsəniz burada sosial media seçə bilərsiniz və Facebook, Twitter, YouTube və digər e, sosial platformalarda olan hesablarınızı qeyd edə bilərsiniz. Yəni bunu etdikdən sonra sizin hesabınız təsdiqlənəcək. Və yenə də bunu bildirmək istəyirəm ki, bəzi insanlar məndə dəvə fikirləşirdim ki, hə, məndə müəyyən bir kütlə varsa, mən hesabımı təsdiqlətdirə bilərəm. Amma bu belə deyil. Yəni əgər siz hesabınızı təsdiqlətdirmək istəyirsinizsə, siz müəyyən bir kütlə tanınmalısınız. Yəni siz e, xəbər saytlarında, digər yerlərdə tanınmalısınız müəyyən bir toplum izləməlisiniz. Yəni siz bir ə belə də də tanılmış insan olmalısınız. Yəni təsdiqlənməlidir. Yəni Instagram odur ki, hə, mən öz vəsiyyəğimi göndərin və mənim hesabımı təsdiqlənsin. Yəni belə bir termin yoxdur. Mən bu termini ə, çoxlu araşdırmalar edərək sizinlə bölüşürəm. Ümid edirəm ki, sizin də köməyinizə dəyildi. Belə yararlı videolar yenə paylaşacağam. Bunun üçün isə sizin ə, kanala abunə olmağınız və tən izləməyinizi istəyirəm. İzlədiyiniz üçün təşəkkür edirəm çox sağ olun.